Dövlət proqramında həm iqlim dəyişmələri ilə bağlı qlobal öhdəliklərdən irəli gələn məsələlər, eyni zamanda iqlim dəyişmələri təsirləri nəticəsində ölkədə adaptasiya fəaliyyətinin həyata keçirilməsi, eyni zamanda da ölkədə atmosfer havasının keyfiyyətinin yaxşılaşdırılmasına bağlı tədbirlər nəzərdə tutulur. Həm qanunvericilik bazasının təkmilləşdirilməsi, həm iki istiqamət üzrə iqlim dəyişmələri üzrə yeni qanunvericilik sisteminin yaradılması, eyni zamanda monitoring sisteminin təkmilləşdirilməsi, bildiyiniz kimi atmosfer havasının mühafizəsi ilə bağlı yeni avtomat stansiyaların quraşdırılmasına başlanmışdır Nazirlik tərəfindən. Bu fəaliyyətin daha da genişləndirilməsi və iri böyük sənaye şəhərlərində daha geniş tətbiqi və bir şəbəkə formasında bunun gətirilməsi və məlumat mübadiləsi, məlumat mübadiləsində elektron məlumat informasiya sisteminə keçirilməsi və məlumatların elektron formada işlənməsi emalı və hesabatlılığın da təkmilləşdirilməsi nəzərdə tutulur. İqlim dəyişmələri ilə bağlı istixana effekti yaradan qazların azaldılması müxtəlif sektorlar üzrə, istər bu sənaye sektoru olsun, istər nəqliyyat sektorundan olsun, buna nail olmaq, eyni zamanda da həssas bizim hansı ki sektorlar var, bu məsələn kənd təsərrüfatı, su sektoru, sahil yani sektor və digərləri həssas sektorlarda bu milli adaptasiya tədbirlərinin həyata keçirilməsi.